Bugün Ramazan ayının başa çatması ilə əlaqədar bütün bölgələrdə olduğu kimi Lənkəranda da məscidlərdə bayram namazı qılınıb. Bayram namazı qılmaq üçün Lənkəran şəhər Böyük Bazar Cümə məscidinə toplaşan yüzlərlə insanın iştirak etdiyi mərasim saat 10:00-da başlayıb. Bayram namazı qılındıqdan sonra dualar oxunub, torpaqlarımızın bütövlüyü uğrunda şəhid olanlara Allahdan rəhmət dilənib. Vətənimizin əmin-amanlıqda olması, işğal altında olan torpaqlarımızın tezliklə azad edilməsi üçün dualar edilib. Qeyd edək ki, bu il mübarək Ramazan ayı iyun ayının 7-sində başlayıb və iyul ayının 6-sında başa çatıb.